Cənab Bakı Azərbaycanın qonşuluqda mülkiri, hansı ki Sarumxan adlı Kürt rəhbəri elə 40 mindən artıq 40 minlik evə rəhbəri elə bu Kürt xanı Sarumxan. Deməli 1505-ci ildə Sarı Qurğanda üsyan elir oğlu, amma uğursuzluqla bitir, bu üsyan barədə elə bir şey bildirilmir. 1506-cı ildə yenidən səfəvələ qarşı üsyan elir. Ümumiyyətlə baxanda Kürtlər sevmirdi qızılbaşları, süniyidirlər. Yəni qızılbaşlar Orta Asiyalarda, Anadolu Kürtlər də, Türklər də istəmirdilər olan yüksəlişini. Onları itaat eləmək istəmirdi, Kürtlərdən böyük döyüşlər oldu. Sonra bu Sarımxan üsyan elini, hətta nəinki üsyanı, hətta Azərbaycana belə hücumuna hücuma keçir. Urmiya şəhərini mühasirə alır, bir ay mühasirə qalır Urmiya şəhərində Qaragünə Sultan başlığı ilə Qızılbaş qarnizonla 300 nəfərlik. Sarımxan bir aylıq müqavimətdən sonra Qaragünə Sultan Sarımxanı istəyir ki, yəni çıxıb getsin şəhər, kapitulyasiyada eləsin yəni şəhəri, amma şəhərdən çıxandan sonra ailədən biri 300 qızılbaş məhv edir Sarımxandan. Mükri tayfası. Çox qəribədir ki, Mükri tayfasıdır və yaxud Mükri necə deyilir bilmirəm. Ümumiyyətlə, bu qəribədir ki, Manchuriyada da Mükri tayfaları olur. 8-ci əsr fəslindən o vaxt Monqollar Kidan tayfaları, Kidan adlanırlar Mükri. Urmiya qalası tutandan sonra Sarımxan sonra da 1506-cı ildə Xoy və Səlmas istiqamətdən Azərbaycanın hücumunu genişləndirir. Xoy və Səlmas arasında 24 minlik Kürt ordusu 12 minlik Səfəvə ordusu ilə qarşılaşır Sarımxanın ordusu. Deməli Səfəvə Qızılbaş ordusuna Sar Əli bəy möhürdar rəhbəri bir İbrahim Mirzə Şah İsmailin qardaşı. Bu döyüşdə yəni heç bir Səfəvə tarixi Səfəvə Qızılbaş ordusunun məğlubiyyətini açıqca bildirmir. Məğlubiyyətə çox oxşasın, amma ki, mənbələdə deyir ki, bir qədər geri çəkilir, Qız Səfəvi ordusu hələ kömək gözləyir. 1506-cı ildə Xoy və Səlmas yaxınlığında daha bir 6 minlik qüvvə alan Qızılbaş ordusu, yəni Kürtlər 20, deməli birinci döyüşdə 1500 əsgər itirir Qızılbaşlar, Kürtlər 2 dəfə çox 3000 əsgər itirirlər. Sonra təxminən həmin yerdə bir döyüşdə olur. 6000 qüvvanın Qızılbaş ordusu yenidən 21 minlik Kürt ordusuna döyüşə girir. Birinci döyüşdə Səfəvi komandanı Sarı Əli bəy möhürdar öldürür. İbrahim Mirzə şahın qardaşı yaralanır. İkinci bu döyüşdə döyüşün qızğın vaxtında Şah İsmail özünü yetirir. Sarımxan darmadağın olur. Özü haqqında bilinmir ya öldürülür ya da qaçır bilinmir. 40 minlik Kürt evinin rəisi oldu. 40 minlik ev. Bir evdə 3 nəfər, 5 nəfər yaşayanda təxminən fikir verin görə nə qədər 120 minlik, 200 minlik böyük bir tayfa birliyinin rəhbəri oldu Sarımxan. Sonra Şah İsmail qoşun gəlir onun obalarını viran eləyir. Bu ikinci döyüşdə Əbdi bəy Şamlı öldürülür. Ümumiyyətlə baxanda bu geri çəkilmə ki, var Xoy və Səlmas arasında ilk dörd Kürtlərlə 7-ci il 7 il Qızılbaş ordusu döyüşürdü. Qızılbaş ordusunun ilk geri çəkilməsi idi mənbələrdə gördüm. Aynən ikinci döyüşdə darmadağın olur. Çox cəsarətinə baxın ki, Azərbaycanın hücum edir. Yəqin Təbrizə və kesilməsində Xoy və Səlmas istiqamətində şimal tərəfdən. Sonra bu ikinci üsyanı da belə bitir. Sonra